Hər vaxtınız xeyir olsun dostlar. Bugünkü podkastımın qonağı biznes konsultant Fəxrəğayevdir. Kimdir əslində Fəxrəğayev? Fəxrəğayev əslində Azərbaycanı çox sevən əsl Azərbaycanlıdır. Ondan sonra mənim artıq peşəkar fəaliyyətim və təsirim gəlir. Mən uzun müddət Türkiyədə təhsil aldıqdan sonra Türkiyədə yaşadım, Azərbaycana geri döndüm və son 17-18 il ərzində mən beynəlxalq və yerli böyük şirkət və holdinglərin rəhbər işləmişəm. Bu gün mənim fəaliyyətim bir rəkcə istiqamətdədir Orxan bəy. Birincisi Mən biznes konsultanıyam və mənim ana konsultasiya mövzularım şirkətlərimizdə idarəetmə sisteminin qurulmasıdır ki, iş ancaq sahibkara ya da onun şəxsi keyfiyyətlərinə və düşüncələrinə bağlı olmasın. İkinci mənim fəaliyyət istiqamətim mən biznes təlimçiyəm. Təşəkkür idarəçilik kimi mövzularda biznes və idarəçiliklə bağlı bir neçə mənim təlimlərim var. Mənim həm də sahibkar, rəhbər və orta idarəçilər üçün şəxsi və peşəkar inkişaf mövzularında mentorluq qruplarım var. Buna əlavə olaraq mən həm də çox sosial mediada aktiv bir şəxsi və peşəkar inkişaf mövzularında təbliğatçiyan. Bunun adını bloger və influencer olaraq qoymaq istəmirəm, çünki o sözlər Azərbaycan da son bir neçə ildə dəyərini itirib. Amma mənim ana məqsədim bu işi görməkdə Azərbaycan da bili, savad və vizyon genişlənməsinin, baxış bucağı genişləndirilməsin təbliğatıdır. Və mənim digər fəaliyyətlərim əlavə olaraq budur ki, mən iki kitab müəllifiyəm. Buna əlavə olaraq olduqca aktiv idmanla məşğul oluram. Bu mənim bir neçə fundamental bünövərə təşkil edən imanclarıma bağlıdır, amma ruhum mənim mən peşəkar idarəçiyəm və şuurlu şəkildə mən 17 yaşında Türkiyədə təhsil almağa gedəndə bu fakültəni menecment fakültəsini mən özüm seçmişəm. Ruhum peşəkar idarəçidir. Çox sağ olun Fəxr müəllim. Mənim adətən insanlara, xüsusilə qonaqlarıma soruşduğum xüsusi bir sual var. Fəxr ağayevin inancları nədir? Mənim inanclarım əslində birinci məs Azərbaycanla, digərləri isə bizim şəxsi keyfiyyətlərimizin bizim həyatımıza təsiri ilə bağlıdır. Mənim birinci inancım budur ki, baxın, mən mütləq şəkildə minəm ki, hər bir insan Azərbaycanda müvəffəqiyyətli ola bilər. Mənim ikinci cinancın budur ki bizim həyatımızda Azərbaycanında insanların verdiyi anlamda bəxt yoxdur. Çox sayda insanlar Azərbaycanında bəxtə güvənərək öz həyatlarını, illərini, həftə və aylarını boşa keçirdilər və insan bir anda oyanır ki, böyük hissəsi həyatının keçib və o sadəcə göydən bir bəxt gözləyirdi, tamamilə alansız şəkildə. Mənim üçüncü inancım budur ki, bizim hər birimiz mən də daxil olmaqla, hər gün etdiyimiz seçimlər, hər gün aldığımız qərarlar və gündəlik attığımız addımlarla 5 il, 10 il sonra harda olacağımıza özümüz qərar veririk. Çox sadə misal. Şəxsən mən və bizi izləyən dəyərli bütün izləyiciləriniz özləri hər gün seçirlər ki, bir saat xarici dil öyrənməyəm zaman zaman ayırsınlar, yoxsa boş yerə Instagrama, TikTok-a baxsınlar. Mən özüm və bizi izləyən hər dəyərli izləyicimiz özləri qərar verirlər ki, hər gün 2 saat kitab oxusun, yoxsa mənasız şəkildə televiziyan baxsın. Biz özümüz hər birimiz seçim edirik ki, mən hər gün 1 saat idmanama zaman ayırım, yoxsa pis vərdişlərə Amma mütləq həqiqətdir ki, biz hər birimiz bütün seçimlərimizin və qərarlarımızın 10 il sonra hesabını ödəyəcəyik. Mən inanclarımdan növbətisi budur ki, böyük zəhmətə, daha sön deyim, mən vəhşi zəhmətin möhtəşəm nəticə verdiyinə inanıram və bunu mən öz həyatımda, şəxsən sizin və onlarla tanıdığım uğurlu cərrahların, mühəndislərin, iş adamlarının həyatlarında bunun nümunələrini mən dəfələrlə görüb şahid olmuşam. Azərbaycanda Bəli, bəli, Azərbaycanda bizim mühitdə, bizim şərtlərdə, amma burada bir qarışdırdığımız məqam var. İnsanlar zəhməti sıçrayış olaraq görürlər Azərbaycanda. 5-ci inancım da məhz elə budur. Sustainability davamlılıq olmalıdır. Yəni bizim zəhmətimiz 1 ay, 3 ay deyil. Çox uzun müddət ərzində davamlılıq olmalıdır zəhmətdə ki, biz öz vəhşi zəhmətimizin ona uyğun olan maddi və psixoloji zövqünü görək. Və mənim növbəti inancım budur ki, bizim hər birimiz mütləqdir ki, sağlam olmalıyıq. Sağlamlıq bizim hər birimizin bütün həyatımızın bünövərəsidir və ən son inancım və hər kəsə də şiddətlə tövsiyə edirəm, bizim hər birimizin həyatımızda 2 ən biz qidalanmaq qədər vacib vəzifəmiz olmalı idi. Manyak kimi kitab oxumaq və ikinci idman ki, biz həm qəlbimizi, həm bədənimizi, həm beynimizi qidalandıraq mədəimiz kimi. Fəxəminəm, bu gün Azərbaycanda biznes mühitində müəyyən artıq dəyişikliklərin olduğunu görürük. Ümumilikdə nə baş verir Azərbaycan biznes aləmində? Biz əslində olduqca tarixi dəyişikliklərin tam girişindəyik ölkədə biznes və idarəçilik baxımından. Birinci növbədə mən onu qeyd etmək istəyirəm ki, Ölkədə çox ciddi dövlət qurumlarında şəffaflaşmağa doğru cəhdlər var və bu fəaliyyətin ilkin mərhələdə də artıq biz nəticələrini görürük. Və bu və digər bir neçə mühim məqamın nəticəsidir ki, ölkəmizdə insanların gözlərindən biznes və karyera, iş dünyası ilə əlaqədar çəhrai ayinə düşür. Bütün təbəqələrdə, həm biznesin toplamda 4 təbəqəsi var bütün dünyada: sahibkarlar, rəhbərlər, orta idarəçilər və mütəxəssislər və gənclər. Bütün bu dörd təbəqənin də gözündən çəhrağı eynəy düşməyə başlayır. Nə qədər də bəzi insanlar müqavimət göstərsə də, biz əsl kapitalizminə olduğunu indi hiss etməyə başlayacağıq. Daha öncə əsl kapitalizm Azərbaycan da yox idi. Çox böyük pul kütləsi var idi və həmin pul kütləsinin nəticəsi idi ki, sağa, sola çox geniş şəkildə heç bir ciddi təhlil edilmədən insanlara kredit verilirdi banklar tərəfindən. Kreditlər verilirdi və ona görə də ölkə əhali və iş dünyası qeyri-real həyat yaşayırdı. Heç kim öz real gəlirlərinə görə xərclərini tənzimləmədiyinə görə, insanlar qeyri-real həyat yaşayırdı. Bu gün Azərbaycan iş dünyasında birinci növbədə pul kütləsinin azalması, çox ciddi şəkildə müştəri davranışlarının kəskin şəkildə dəyişməsinə görə və rəqabətin artmasına görə çox maraqlı bir alqoritm və ardıcıllıq yaranır müştəri daha seçici, öz haqqlarını bilən və ən əsası Azərbaycanlı müştəri bu gün artıq ancaq məhsul və ya xidmət almaq istəmir. Azərbaycanlı müştəri keyfiyyətli xidmət edilməyi gözləyir və bunu tələb edir. Buna görə də ön plana iş dünyasında artıq öncəki gəlirlər olmadığıması ilə bərabər biz Nəyin ki gəlirləri düşünməli. Gəlirlər azalacaq. Mən hər zaman iş dünyası ilə qədər son 2 ildə bu cümləni deyirəm. Biz öncəkindən 4 dəfə daha çox işləyirik ki, öncəkindən 2 dəfə daha az qazanaq. Çox da normaldır bu. Əvvəlki marjalar, gəlirlər olmadığına görə şirkətlər artıq bu cümlənin altını çizərək demək istəyirəm, inkişafa məhkumdular. Azərbaycan biznesi 3 dənə çox böy zərbə aldı. Devalvasiya, 2 devalvasiya gəldi 2015-ci ildə, neftin qiyməti dəyişməsi ilə də əlaqəli. Ondan sonra pandemiyaya iki dalğa zərbəsi Azərbaycan iş dünyası bu gün həm də qlobal dəyişikliklər üçüncü zərbə olmaqla bərabər bu gün iş dünyamız oyandı və sahibkarlar başa düşdü ki, artıq öncəki dövrdə olduğu kimi qohum, əqrəba, tanışlarla ancaq lüt Çuplaq intuisiya və mantiqlə biznes idarə edilməz. Bu gün Azərbaycan biznesində baş verənləri bir cümlə ilə mən bu cür ifadə edə bilərəm. Orxan bəy, türkəçarı dövründən elmi idarəçilik dövrünə biz keçdik. Fərhəbə, burada mənim şəxsi təcrübələrimdən və məni maraqlandıran bir sual bundan ibarətdir ki, baxın, bilirsiniz ki, mən ingilis dilinin tədrisi ilə azdır da məşğulam və ənənəvi sürətdə sizin qeyd etdiyiniz kimi biznes aləmində baş verənlər dil öyrədilməsi sahəsində də baş verir. Hı -hı. Daha çox insanlar kurslar əsl sürdü inanırlar ki ənənəvi metodlardan öyrənəcəklər və bu gün artıq dünya dəyişəcək o dalğa dəyişdikcə o insanların öyrənmə tipləri dəyişdirsə, stilləri dəyişdirsə, artıq daha çox insan biraz sərbəst qrafikaya işləməyi sevir, düzdürmü? Mən bunu nəyə gətirmək istirəm? Biznesdə də bəzi kurslar düşünürlər ki, bizə gələn tələbələrin azalmasının səbəbi odur ki, Orxan və Orxan kimi insanlar bu günləri yeni metod təklif edərək bizim kursları bir növ pis deyirlər. Sizcə bu buna görəmi baş verir, yoxsa artıq siz dediniz müştərilər daha seçici olduğuna görə, daha ağıllı seçim etməklərinə görədir bu? Sam Walton Walmart marketlər şəbəkəsini quran möhtəşəm sahibcar təsisçi və iş adamı. O Kanada'da öz Walmart marketlə şəbəkəsi ilə bazara daxil olandan bir neçə il sonra Kanadanın çox məşhur Kmart marketlər şəbəkəsi çökür. Və mətbuat ona sual verir ki, "Sən Walmart'ın ki, bəs siz Kmart'ı cəzalandırdınız?" O deyir, "Yox, Kmart'ı müştərilər ayaqları ilə cəzalandırdılar." Bu gün Azərbaycanlı orta statistik müştəri müxtəlif mövzularda ev təmirindən tutmuş xarici dil mövzusuna qədər ölkədə müxt təlil fəridmətləri və mal və məhsullar alır. Çox ciddi yatırım edirlər bu mövzularda bütün şirkətlər brendləşməyə. Amma bir problem var. Əgər o brendin arxasında konkret nəticə verən dəmir və beton kimi məzmun yoxdusa, nəticədən söhbət gedir burada. Müştəri 1 il sonra o bubble deyirlər, sabun köpüyü. O bubble-ı bir az toxunan kimi o hava ki qalır onun əlində müştərilər geriyə çəkilir. Böyük ehtimal Azərbaycan da böyük bir dalğa müştərilər bu xidmətlərdən istifadə etdi, nəticəsiz olduğunu gördüyünə görə alternativ və daha real yanaşma təklif edən istiqamətə üst tutdu. Olduqca normal vəziyyətdir və mənim bu mövzuda bütün dəyərli biz kursdan danışdıq xarici dildən. İndi o haqqda mən xarici dilin əhəmiyyəti haqqda mən istərdim bir neçə fəlbə. Bəli, bəli, varsa... mənim mənim o o barədə sizə sual verəcəydim çünki bu günləri dil öyrənməsinə hələ də əksər insanlar texniki bir məsələ kimi baxırlar. Bəli. Amma bunun arxasında çox böyük bir perspektiv var. Yəni dil artıq təkcə fən olmaqdan çıxıb birbaşa bizim karyeramızda irəli bizi irəli aparmaq üçün əsas mən deyərdim ki, güclü vasitələrdən biridir. Bax, siz bəlkə də əksər insanlar bilmir fəxri müəllim məngilisiyası var, amma fərqi yoxdur. Hansı yaşda olursan, bu günün ingilis dili keçəsi üzərində çox çalışır. Bax, ingilis dilinin əhəmiyyəti və ingiliscidir konkret olaraq Fəxr müəllim, sizə nələr verdi və sizi necə bu gün ayaqda saxlayır necə deyirlər? 1-ci növbədə mən onu demək istəyirəm ki, mən qısaca deyim, mənim nə qədər ingiliscə danışmağa, xarici dil haqqında danışmağa haqqım var. Rusça bilirəm. Məqalələrim Rusiya və MDB ölkələrində dərj ediləndə insanların iki növ reaksiyası var. 1. güclü məzmun, 2. mükemmel rusça Bəli. İkinci ə, haqqımdan danışaq. Hətta səhv etmirəmsə, sizin məqaləniz 1-2 dəfə bəl, bəl, yəni. birinci çıxmışdı yəni. Bəli, bəli, ilin birinci birinciləri bəl, biznes məqalələri arasında olub. İkinci, mən ingiliscəni 18 yaşında öyrəndim və həmin 18 yaşında mən ingilis öyrəndikdən sonra 30 il keçib onun üzərindən. O 30 il ərzində mənim həyatımda olmazsa olmazlardan 3 maddə varsa, biri ingiliscədir. Yəni bitmir bu proses ingilis öyrənməzdən, düzdür? Mən bu gündə çox yaxşı hər mən. Hər gün, gün məşqə gedirəmsə, 1 saat məşq edərkən Amerika prezidenti Nobel mükafatını alan insanların nitqlərini mən ingiliscə dinləyirəm ki, mənim dilim formunu itirməsin, aktual biznes formunu itirməsin. Uzun müddət mən tərcüməçi etmişəm və mən sinxron tərcüməçi olmuşam çətin missiyalarda. Ən çox. elita sayılır tərcümədə danışdıqca danışanlardandır Bəli. biz. Bu mənim haqqım nə qədər var danışmağa. 90-cı 2000-ci illərdə Azərbaycanda insanlar düşünürdülər ki, ingiliscə bilsəydim neft şirkətlərindən birinə şözələrdim. Bu gün ingiliscə bilmək qeyri-adi bacarıq deyil, üstünlük belə deyil. İngiliscə bilmək orta statistik mütəxəssis üçün bütün sahələrdə olmazsa olmazdır. Sadə bir statistika verim. Qazaxstanda bir iş adamının çıxışını mən dinləmişdim. 2010-cu ildə əgər Qazaxstanda 3000 kitab toplamda tərcümə olunubsa, ingiliscə 290 min yeni kitab tərcümə edilmişdi. Bu yerlə mən hələ o kitabların keyfiyyəti məzmun baxımından demirəm. Mövzu ancaq sayıdır. Fantastik fərq eləyir. Ona görə mən düşünürəm ki, bugünkü Azərbaycanda ə, kiminsə ingiliscə bilirəm deməsi, mən Word-ü bilirəm deməsi kimi bir məqamdır. Yəni bu qədər olmazsa olmazdır. Hə, ingiliscənin əhmiyəti nədir? 1-ci növbədə bu gün kimsə mənə ciddi peşəkar ədəbiyyat soruşsa, mən ingiliscə kitabların adlarını çəkə bilərəm hə. və heç kimin bunun xaricində ekstra alternativ Azərbaycanca ə, kitabları tapma kimi şansı yoxdur. Sadə bir misal, ə, məşhur iş adamlarının həyatlarından tutmuş, biznesdə ən son dəyişiklikləri bir insan ancaq ingiliscə oxuya bilər. Ə, bir digər misal, mən bu gün və hər il Bill Gates-in yay tətilindən sonra bloqunda tətildə kiçəftər zində oxuduğu 5-6 kitabın adını çıxarıb onları alıb oxuyuram. İngiliscə bilməyən insanın Bill Gatesin bloğunu görmə, onun düşüncələrini tanıma və onun oxuduğu kitabları oxuma kimi şansı yoxdur. İngiliscə bilmək bu gün olmazsa olmazdır. Və üçüncüsü, mən düşünürəm ki, bu gün ingiliscə bilən insanın qarşısında bütün dünyanın kitabxanaları açıqdır, bütün dünyanın. Amma Azərbaycan dilinə təəssüf ki, bu gün tərcümə edilən kitablar ya çox keyfiyyətli tərcümə edilir, o mövzunun işçiklər tərəfindən deyil, sıravi tərcüməçilər tərəfindən və ikinci məsələdə bu gün əksər hallarda Azərbaycan dilinə insanların tələbinə görə uyğun təbii ki, bu da bir biznesdir. Əsasən insanlara motivasiya verən, mən bunu daha da sadə formda qaza gətirən kitablar tərcümə edilir. Bə o kitabların qətiyan faydası yoxdur, bəzi hallarda ziyanı var. Çünki insanda heç bir məzmun olmadan aşığı özgüvən yaradır. Fəxr müəllim sizə çox minnətdaram. Əslində bizim mövcümüz bitmədi. Mən buradan yoldaşlara səs salmaq istəyirəm ki, silsilə şəklində bizim podkastlarımız davam edəcək inşallah və əminəm ki, gələcək mövzularda biz ən azı bunun qədər daha əhəmiyyətli mövzular barədə daha geniş müzakirə aparacağıq. Mən təşəkkür edirəm dəvət üçün və hesab edirəm ki, Azərbaycan gəncləri, iş dünyası, sahibkar və rəhbərləri üçün bu kimi maarifləndirici verişlərin olması olduqca əhəmiylidir. Çox sağ olun. Sağ olun, bəy.